Da demək ki, biri yoxdur, ürəksizəm, belə eləyirəm. Hamı buradadır. Doğrudan da hər şey gözəl onda adam ürəkli olur. Bəzən verilişlərdə qonaqlar adamın qulağına, məsələn, qız qonaq oldu və ya oğlan qonaq qulağıma pıçılayanda bəzən dost tanış pıçılır ki, efirdə sənin qulağına nə pıçılayırdı? Ha, fikirləşirəm, tapa bilmirəm. Bayaq Namik də orada gördüm ki, pıçılayır. İndi yadıma sorum, nə deyirdi? Vallahi burada gəlin bir kənardan tamaşa eləyin, görün. Adam burada öz adını da yadından çıxardı. Çünki elə anlar olur ki, qışqırır yuxarıdan bizim prodüser. Bundan sonra bu olmalıdır, belə olmalıdır. Elə indi tisərdən deyir ki, Nadir orada qalıb. Niyə bir çağırmırsan? Vaxt qoy qoy olsun da. Beləliklə, Azərbaycanın müğənnilər arasında ona hörmətim böyükdür, sonsuzdur. Çünki onun sənəti gözəldir. Onunla mən görüşmüşüm, yəni toylarda görmüşəm onu necə toy aparmağını. Həmişə deyirəm, Nadir belə aparır toyu, bu cürə qiymət, nə bilim, deyirəm, ona hər şey halaldır. Çünki Azərbaycanda doğrudan da canlı oxuyur və bir nömrəli sevilən müğənnidir. Alqışlayaq, Nadir Qafarzadə, xoş gəlin. Nadir, xoş gəlmişsən, qardaş. Çox təşəkkür edin, ha? Türkiyədə, Rusiyada bir çox yerlərdə oldum. Havamı dəyişdim bir az. Nadir, məsələn, bir ev varsa, qəşəng bir ev var. Onu göstərsəm, onu desən ki, mənim belə bir evim var. Bu, yəni, yaxşı bir haldır yoxsa gözə nəzərə gəlir, sən də qorxursan nədənsə? Gözə nəzərə gəlir, olur. Çünki deyirlər ki, bizə baxan axı 9 milyonu əhali içində hamısının elə evləri yoxdur. Baxırlar. Tam arzı, biri ah çəkir, biri deyir çox mübarəkdir, biri deyir ki, heç içində yaşamayasan. Yaxşı. Belələr də var, çünki belələr də var, valla var, ona görə ən yaxşı göstərməmək. Yəni, heç kimdə gözü də qalmasın, o deyir, o tam arzı da qalmasınlar. Bir nəfər bizi evinə qonaq çağırır. Bir şey də var ki, olmayanlar göstərir. Yalanlar. Özünki deyil. Aha. Ondan bunu, nəyəm, qohumda, qonşuda gedir, villada veriliş çəkir. Deyir, mənimdir. Sonra üstü açılır ki, səninki deyil. Bu nəyə lazımdır? Bu da lazım deyil. Nəyin var, odur da. Səni belə evə görə sevirlər ki, sənətimə görə, oğlanlığıma görə, şəxsiyyətimə görə sevirlər. Yəni, evim mənim bugün komada olsa, villada olsa, mən özüm pis oğlanamsa, o villa mənim başıma dəysin. Aysa, başıma tutacaq adamın pis olsa. Əlbət ki, əlbət. Nadir, keçən dəfə bazar günüydü, yox, 6-cı günü, şənbə günüydü, bir nəfər tanıdığınız, mən sənə deyəcəm, müğənni bizi, bütün müğənniləri bizim 5-də 5 heyətini evinə qonaq çağırdı. Dedi ki, evin açılışıdır, bağ evi almışam, belə bağ evi tikdirmişəm, göstərəcəm bağ evində, necə bağ evidir, amma nə badə, heç yerdə bu olmasın. Biz hətta bir dənə tort aldıq, apardıq, tortun içinə baxırıq, içində kamera olmasın. İndi mən bilsəm ki, kimdir, mən sənə deyəcəm ki, onun özündə yoxsa yox. Təxminən mənə desən, mən biləcəm, onun özündə yoxsa yox. Yox, mən adamı bilmək istəyirəm. O manafa halaldır, onunkidir. Demə, deyək. Yəni ki, yox, indi dedin sən, nə üçün deyəcəm, nə üçün deyəcəm. Dünən, bir də qurban olum, bir də söz deyim, dünən dostu sınamaq söhbəti vardı bir kanalların birində. Dedilər ki, mən zəng edək, biz belə sınıyaq. Mən bir neçə həmkarımın içində manafa ən sonucu nəsə dedim. Manafa zəng açdılar ki, bəs biz telefondanmışıq. Deyəsən, bu Nadir Qafarzadəndir, sənin də nömrən var orada. Biz 2000 istəyirik ki, sən o telefonu gələsən, aparasan, yesinə çatdırasan. Manaf dedi, qurbandır, 2000 yox, mən 100 min də verirəm, o mənim qardaşımın telefonudursa. Mən məhtəl qaldım, buna görə manafı bir alqışlaya qurayım. Yox, halal olsun manaf. Halal olsun, manaf dəyərli oğlandı, yaxşı sənətkardır. Doğrudan da. Yaxşı sənətkardır. Manafa hər şey halaldır, amma Manaf müəllim bizə deyir ki, belə-belə hamı, gedən qonaq, hamısı İnstagrama qov ki, Manafın təzə evi mübarək olsun. Çox mübarək. Manafın təzə evi mübarək olsun. Halalıdır, halalı xoşudur. Valla gözəl evdir. Valla süpürdür, içinə gəlin gətirsin, iki gözəl oğlu var, qızı da var, o yolu olsun gəlin gətirsin. İnşallah bunun şox görüntüləri video şəklində bir az sonra Manaf müəllim... Da məndən keçdi, mənlik deyil, çünki Manaf müəllim onu bütün hamı İnstagram səhvəsində paylaşıb. Ona görə də o şox görüntü bir az sonra. Halal pulla alıb da, valla kimi cimlə girib ki, kimin balasına bir qətər getirib ki, halal pulla alıb da. Və hörmətli tamaşaçılar, və bir şey də deyim, Manaf müəllimdən keçdi bu tərəfə. Nadir Qafarzadənin Türkiyədəki evindən şox görüntülər. Hə, bir az sonra onu da görəcəksiniz. Bu görüntülərdə, hörmətli tamaşaçılar, 5-də 5-də. Sonra bir açıqlama, bura gələn bir xanım müğənninin sevgilisi gəlir bura, Nadir. Nə yaxşı. Hə, indi onunla onu görüşdürəcəyik, əlində gül dəstəsi. O tək deyir ki, o qədər sevgililər var ki, nə olur bunu seçdi siz məsəl üçün, bilmirəm ki. Yox, o odur. İndi o da olacaq. Bu da hörmətli tamaşaçılar,
burada biraz sonra. Nadir, müalicəyə getmişdin? Yox, mən dincəlməyə getdim. İsmitkə, Kislovodsk, Pitigorsk və İstanbula getdim. Tək getdin yoxsa? Havamı dəyişdim. Orada bütün demeyələr show biznesini... Ham oradaydı. Rafael da oradaydı, yoldaşı ilə, Natavan Həbibi idi. Bir çox insanlar var idi, amma ki, görüşdü, gələ nə oldu ki, bir oteldəydik. Elə bir ki, Azərbaycan söhbətləşirdik, bir yerdə restorana gedirdik. Əslində, biz neçə gün qaldınız? Restorana getmək olmaz, ancaq DT kimi lazım. Neçə gün qaldınız? İki həftə. Yaxşı, havası gözəl. Yaxşı enerjili gəlmişsən. Çox, çox. Yaxşı keyflə gəlmişsən. Bəli, bəli. Nadir, indi nə qədər aparıcılardan keyflə soğan doğrayan olub? Olub. Düzünü deyil. Nə eləmişsən? Efirdən çıxıb getmişsən yoxsa? Reyting xatirində çox şeylər eləyənlər olub. Eləyirlər, aparıcılar. Amma həmişə deyirəm ki, bir insanla ki, sən 10 ildir, 15 ildir, lap 2 ildir çörək kəsirsənsə, bir reytingə görə, bir sözə görə ki, sənə reyting gətirəcək. Amma o veriliş sabah olmaya bilər. Olmaya, amma dostluq hər zaman nadir var, zaur var və yakışın var. Onu nəzərə almaq lazımdır ki, Roger Burger reyting topladı bəs sabah. Mənim kimi dostu itirirsən sən, ömür boyu itirirsən, etibar itirirsən. Nadir! Nə deyir? Düz deyir. Nadir, bir şəkil gördüm. Sən burada Sibirdə imişsən. Harada? Deyən nə? Bir görüm, harada idi burada. Sibirdə imişsən. Valla, harada idim bu? Birinci oxşatmadım sənə. Sonradan gördüm, dedim. Rusiyanın o şimal bölgələrində, hə, Surqutda bizi toya dəvət eləmişdir. Məcbur idim, mən belə giyinim yəni. Surqutda Nadir Qafarzadə büzür. Deyək ki, Surqutda deyək ki, tezliklə 5-də 5-də. Baxın, bir dənə görüntüyə xahiş edirəm. Əlini göz 5-inə bax. Yəni 5-də 5-də tezlik biraz onun... Qara verir. Ay, sağ ol. Alışlar! Anonsumuz da var. Keçid edək anonsa, Nadir də bilsin. Bugün kim olacaq onun yanında? Kimlər oturacaq? Anonsdan sonra daha bir gözəl müğənnimizi, yoxsa gözəl bir sənətkarımızı dəvət edəcəyik. Buyurun, keçid edək anonsa. Deli məkanın ən maraqlı, ən iddialı, ən reytingli şovsu 5-də 5... Zaur Kemal'ın təqdimatında. Bütün bunlar 5-də 5-də. Gözünüz ailənizin xəzərində olsun. 5-də 5 bu dəfə də təəccübləndirəcək. Mütləq baxın. Maraqlı, əyləncəli, 5-də 5 canlı-canlı davam edir. Maestro Ceyhun'u dəvət edək. Xoş gəlib, səfa gəlib. Ceyhun qardaş, xoş gəlmirsən, biraz... Hə, bu da Ceyhundur. Ceyhun, xoş gəlmirsən, qardaş. Belarusiyadaydın, yoxsa? Məhərrəmli olanda hərə bir tərəfdə olur, tapmaq olmur. O mikrofona yox, o mikrofona yox, bu mikrofona, aha. Elə eləşin, Nadir yanda. Siz olur ki, müğənni deyiləm də, görsün mikrofonları səhv salıram. Salamlayıram sizin hamınızı. Eşq olsun, bir alqışlar gəlsin bizim Xəzər Telekanalda. Musiqiçiləri salamlayıram. Dostum Nadiri salamlayıram, Zavr, sizi də salamlayıram. Xoş gördük sizi. Elə bilirsiniz, sizdən fakt yoxdur. Şok açıqlama Ceyhun haqqında bir az sonra. Amma keçid edək reklamlara. Akşin, bir tuşunla giriş edək. 5-də 5 qısara reklamlardan sonra canlı-canlı efirdədir. Yenə deyirəm, manah məlim, mən kişi kimi sözümüz üzərində dayandım, amma mən neyinib? Çünki çağırdığınız müğənnilər sizdə olan görüntüləri İnstagramda paylaşdılar. Biz də həmin orada olanları Nadir bəy görüntü, video görüntüsü şəkilində tamaşaçılara təqdim edəcəyik. Mübarək deyiniz. Nadir etiraz etməsə də, etsə də biz onun Türkiyədə evindən görüntülər təqdim edəcəyik. Kim olub sizin evinizdə Türkiyədə müğənnilərdən? Evim var Türkiyədə. Var, təbii ki. Yox, göstərsinlər, görüntü ki, mənim evimdə öyrək. Nadir, yalan fırlatma, qardaş. Kimlər olub? Yaşadığı o kirəlik bina olub. Qardaş, bir deyək. Nadir, kimlər olub müğənnilərdən evinizdə? Ay, Allah, öldürmüşsən, məni. Ay, mənim evim zadım yox Türkiyədə. Sağ ol. Olub, lan, o ev yoxdur onsuz da, satmışam. Oğlumun problemləri var idi, ona şeylədim. Zamiq olub bizdə, Sevda olub bizdə. Aha, sonra? Sonra kim? Samir Priyev olub. Yox. Olmuyor. Sonra kim olub? Yox, yox, elə dediklərim olub. Hə, o binanı deyirsən, ora yoxdur indi. Qardaş, fırlatmıyır. Ora yoxdur indi. Nadir, Allah taala verəndə verir.
Amma dananda deyirsən ki, yoxdur, onda Allah Taala alır. Qazanc da elə bir şeydir. Allah Taala sənə qazanc verirsə, imkan verirsə, o qazancı heç vaxt gizlədə bilməzsən, qardaş. Bütün bunların hamısı bir az sonra təqdim olunacaq. Nadir istəyir, hüsləndir, amma məndə heç bir günah yoxdur. Mən onu gedib çəkməmişəm. Nadir onu çəkənlər çəkib. Bunu görüntü şəkildə bir az sonra təqdim eləyəcəyik. İndi dostlar qrupu bura dəvət edək dostlarımızı. Azərbaycanda məşhurdurlar bu qrup və biz də dəstəyik. Hər dəfə dəvət edirik. Bu gün də 5-də 5-ə xoş gəliblər. Səfa gətiriblər. Salam əleyküm. Nətərsiz inşallah. Xoş gəlmisiniz. Çox sağ olun. Bir yerdə Instagram səhifəmizi biz bəyan edək. Zaur Kamal Instagramdan bizim izləyim. Bax bu cürə Zaur Kamal bitişi izləyirsiniz. Orada istək arzularınız varsa bizə ora yəni məktub şəklində bir fikir olaraq göndərirsiniz. Biz də sevə-sevə oxuyacağıq. Hardan yazırsınız? Haralardan biz hamısına baxırıq. Bəzən olur ki, efir vaxtına çatdıra bilmirik, amma efirdən sonra oxuyuruq. Prodüserimiz yəni bütün hamısını mənə təqdim edir. Yazılış yəni vərəq şəklində çıxardır onu və mən də ona nəzər salıram. Və növbəti verişlərdə ondan yəni bir təbrikdir və yaxud da bir sözdür, onu çatdırırıq. Bugün rejissorumuz, bizim 5-də 5-in quruluşçu rejissoru Zaur bəyin anası Tərlan xanımın ad günüdür. Biz də təbrik edirik. Keçən dəfə onlarda qonaq olanda dedi ki, bir dənə oğlum Zaur var idi, ikinci də sən oldun. Tərlan xanım, əlinizdən öpürəm. Ad gününüz mübarək olsun. Gözəl müğənnimiz var bugün. Vallah bilmirəm nə deyəcək, nə eləyəcək, amma bugün bu burada bəyan olunacaq. O xanımın dalıca gəlib, onu sevən bir nəfərdir, bir gəncdir. Bəlkə də narazılığını bildirəcək, deyəcək ki, mən istəmirəm efirdə belə bir şey, amma Nadir sevgisini bəyan etmək istəyir efirdə. Beləliklə, mən dəvət edirəm həmin o xanımı, Sevinç Musayevanı. Xoş gəlib, səfa gətirib. Sevinç, valla inciməyin. Amma bizə neçə gündür Instagram səhifəmizə yazırdı ki, Sevinç xanımı gəlin əyləşin, studiyaya qonaq dəvət edin, mən onu görə bilmirəm. Elçi düşün xanım sizin dalınıza. Alqışlar gəlsin. İnciməyəcəksiniz ki. Zarafat edirsiniz. Valla buradadır. Bir neçə dəqiqədən sonra studiyamıza dəvət edəcəyim. Siz etiraz edin, yox, istəmirəm deyin. Yox, mən elə bir, yəni ki, bilmirəm. Nətər bilmirəm. Mən şoxdayam, bayaqdan demədiniz ona görə. Sevinirik. Yox, sevinirik. Nadir Qafarzadə, elçilər qapımı dağıdır əslində. Prosta mən özümə uyğununu... İndi baxarsın, biz də görərik, Nadir də görər bir qardaş kimi. Sevindirici bir aldı ki, səni seçib istəyirlərin sevindirici aldı. Təbii ki, sevənlər o hər adam... Bəlkə fanatdır. Yox, fanatdır. Deyir, sevirəm. Nadir, bir mahnı oxudun, yeri-yeri, ay Nadir, yeri-yeri, mən də gəl yavaş yeri. O mahnı niyə oxumadın sonra? Mən onu oxudum da, oxudum yəni. Dedilər ki, toy mahnısıdır, yoxsa nə dedilər? Yox, onsa bizim mahnılarımız, 6-8 ilə yəni, orada hava, toy havası var. Amma gözəl ifadə onu oxudur. Gözəl də mahnıdır, gözəl də ifadə. İnsanlar sevirsə, xalq sevirsə, burada nə var ki yəni? Uşaqlar, gəl o mahnıya hamı oynasın, olar? Ceyhun, sən, bilmirəm, sən toyda oynamağını görməmişəm. Rəqs eləyənsən, qardaş? Ola mən canlı oxuyayım da. O mahnını? Yox, ümumiyyətlə canlı oxuyayım. Oxuyacaqsan, canlı oxuyacaq. Canlı ifa eləyim də, yəni. Köklənmişəm, yəni. Onu da oxumaq istəyirsən. Onu yoxda bir canlı ifa, əgər mümkünsə oxuyayım. Biz də oynayaq da, elə mahnı oxuyayım. Yox, sonra yəni ki... Lirik olmasın qadın. Lirik olmasın, oynayacaqsan bugün verilmişdən sonra. Nadir harada varsa canlı ifalar. Nadir cəmaat ona görə çox istəyir ki, səsi gözəldir və canlı ifaları bacarır. Sənin işqin məni gətirdi dilə necə aşıq olur dübülər gülə sənin işki məni gətirib dilə necə aşıq seni sevdim, gönül verdim ben ay aman, hasret çektim.
seni sevdim.